Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərimiz. Bu gün sizə 80 min manatla satışa çıxarılmış, dolu əşyayla təklif olunan 5 otaqlı həyət evimizlə tanış edirəm. Bir daha vurğulayıram, evimiz 5 otaq, əsas yola yaxın, kupçalı, ipotekaya yararlı əşyaları ilə təklif olunan həyət evimiz. Hal-hazırda evimizin qonaq otağındayam. Gördüyünüz kimi 80.000 manata 5 otaq təklif olunur, əşyasız şəkildə 75.000 manat, amma qeyd edim ki, əşyalı şəkildə 80.000 manatın içərisində qonaq otağındakı uqlavoy bu divan çıxarılacaq və bir tək, eşidim, kondisioner çıxarılacaq, amma qeyd edim ki, aşağıda bunların hər birisi 1-ci mərtəbədə qalacaq. Qeyd edim ki, evimiz 2 mərtəbədir, çəkilişi 2-ci mərtəbədən başlamışam. Bəri başdan bunu açıqlayım ki, evimizin həyət yanı sahəsi yoxdur və tavanın hissəsi, gördüyünüz kimi, dartma tavandan yığılıbdır. Piləkənmiz, gördüyünüz kimi, evimizə qalxan piləkəndir. Dəhliz hissəsini göstərirəm ki, baxın, dəhliz hissəsi də dartma tavanla yığılıbdır. Otaqlarımızın bölgüsü dəhliz vasitəsilədir, gördüyünüz kimi. Gördüyünüz əşyaların hər birisi qalacaq. Və bütün pəncərləri, gün görən pəncərləri var. Kombi sistemi bütün pəncərlərin altında radiatorları qoyulubdur. Evimizin isidilməsi kombi sistemdə. Onda deyim ki, birinci mərtəbəyə düşməzdən əvvəl birinci mərtəbəmiz bütövlüklə bir isti poldur. Digər yataq otağımız burda təmiz gedir, yəni bu vəziyyətdə qalmayacaq, təmir veriləcək. Onu da qeyd etdim ki, bu otağımız uşaq yataq otağı kimi və yaxud istəsəniz ikinci mərtəbədə mətbəx kimi də istifadə etmək olar. 2-ci mərtəbənin sanitar qovşağı, qeyd etdim ki, aksesuarları hər birisi quraşdırılıb, tam hazırdır. Evdə yaşayış var. Piləkənimiz tökmə beton, üstü mərmər daşlarla, gördüyünüz kimi, döşənilibdi. Evimizə gələn giriş qapısıdır. Baxın, buranı göstərirəm. Sol tərəfdə otaqlar və mətbəx keçək otaqlarla da sizi tanış edim. Hop. Hop. Hə, keçək mətbəximizlə sizi tanış edim. Baxın, belə bir gözəl təmir edilmiş mətbəximiz. Baxın, bu kondisioner qalacaq, divan da qalacaq, mətbəx mebelidir, televizorudur. Paltaryuandır, yəni bunlar hər birisi qalacaq. Evimizin isidilməsi bir daha vurğulayıram, kombi sistemidir. Keçək sanitar qovşağı göstərim sizə. Tavan da baxın. Asma tavanla yığılıb, bütün aksesuarları quraşdırılıb. Burda belə bir qladovka istəsəniz, mətbəx kimi də istifadə etmək olar. Gördüyünüz kimi mətbəx mebeli yığılıbdır. Və birinci mərtəbədə yerləşən yataq otağımız. Evimiz yerləşir Ağşeran rayonu Masazır qəsəbəsi əsas yola yaxın bir ərazidə. Və Evimizin xarici görünüşünü görmək isteyenlər nömrə ilə əlaqə saxlasın, şəklin göndərək. Ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayın, bir daha vurğulayıram. Qiymət son qiymətdir. Əşyalı 80 min, əşyasız 75 min. İpotekaya yararlı, qupcalı həyət evimiz. İzlədiyiniz üçün təşəkkürlər. Bəyənib, yorum yazmağı unutmayın.